Əhalisinin sayı 3000 nəfərdən və ya ev təsərrüfatlarının sayı 1000 vahiddən az olan bələdiyyələr digər bələdiyyələrlə birləşdiriləcək. Bu, bələdiyyələrin birgə fəaliyyəti, birləşməsi, ayrılması və ləğv edilməsi haqqında qanun layihəsində öz əksini tapır. Layihənin Milli Məclisin Regional Məsələlər Komitəsində müzakirəsi zamanı bildirildi ki, yeni qanun layihəsində bələdiyyə üzvlərinin sayının azaldılması da təklif olunur. Birləşdirilmə prosesində rayonun sosial-iqtisadi vəziyyəti, tarixi və digər yerli xüsusiyyətləri nəzərə alınacaq. Bələdiyyələrimiz var ki, birinin suyu var, torpağı yoxdur. O birisinin örüş yeri var, torpaq sahəsi yoxdur. Yəni bunlar hamısı birləşdiyində və yaxud da elə 5 kənd var ki, bir qəbir sandığı var, cəmi bir qəbir sandığı fəaliyyət göstər. Bunlar hamısı birləşdikdə vahid bir model yaranacaq ki, və bu modelin yaranması nəticəsində də həm bələdiyyələrin maliyyəsinin artmasına, həm torpaq sahələrinin genişlənməsinə, həm örüş sahələrinin yaranmasına, həm su məsələlərinin həll olunmasına və digər məsələlər öz həllini tapacaq. Bakı ətrafında yerləşən sənədsiz evlərin olduğu ərazilərdəki bələdiyyələrə gəlincə, bir yerdə 6 aydan artıq yaşayan şəxs səs vermə hüququna malik olduğundan birləşmə bu qəsəbələrdəki bələdiyyələrə də şamil ediləcək. Bələdiyyələrin birləşməsi ilk öncə bələdiyyələrin gücünü artıracaq, onların təsir imkanlarını genişləndirəcək, koordinasiya imkanlarını genişləndirəcək, idarə etmə xərclərini optimallaşdıracaq və eyni zamanda həmin xərclərə qənaəti ən mümkün variantlarla reallaşdıracaq. Komitə iclasında Abşeron rayonunun inzibati ərazi bölgüsündə qismən dəyişiklik edilməsi haqqında qanun layihəsi də müzakirə olundu. Layihəyə əsasən Şəfəq yaşayış məntəqəsinə qəsəbə statusunun verilməsi nəzərdə tutulur. Müzakirələrdə digər qəsəbələrlə bağlı fikirlər səsləndirildi. Biz məsələlərlə tez-tez rastlaşacağıq. Əvvəla onu diqqətinizə çatdırım ki, qaçqınların və məcburi köçürülənlərin dövlət komitəsinin balasında 100-dən artıq qəsəbə var. Yəni məcburi köçürülənlərin tikilmiş qəsəbələrdir. Bu bütün rayonlarda var. Yəni zaman vaxt gəldikcə, yəni bu əhali öz ata-baba yurtlarına qayıtdıqca həmin qəsəbələrin yeni ad verilməsi, yeni dəyişikliklərin edilməsi ilə əlaqədar komitəmizə daxil olacaq bu cür məsələlər. Müzakirələrdən sonra qanun layihələri Milli Məclisin plenar iclasına tövsiyə olundu. Günay Bünyadzadə, Nuran Ələkbərli, Rəşidə Zülfüqarova, ASTV Xəbər.